Rusiyanın paytaxtı Moskvada qarışıq döyüş növləri üzrə Həbib Nurməhəmmədovun atası Abdulmanap Nurməhəmmədovun xatirəsinə həsr olunmuş turnirdə uğurla çıxış edən Nəriman Abbasov vətənə qayıdıb. Titul döyüşündə yerli idmançı Həbib Nurməhəmmədovun qohumu Şamil Zavurovu birinci raundda nokaut edən Nəriman çempionluq kəmərini özündə saxlayıb. Abbasov Heydər Əliyev Beynəlxalq Havalimanında idman ictimaiyyətinin nümayəndələri və azarkeşləri tərəfindən böyük coşqu ilə qarşılanıb. Hazırlaşırdıq. Düzdür, birinci raundda gözləmirdim. Amma qismət beləymiş, birinci raundda atdıq. Rəqibim çox, necə deyim, hörmət edirəm. Bu idman legendası idi. Yəni sözünü demişdi. Necə deyim, Dağıstanda bir Romanov Fyodor kimi tanıyırdılar. Yəni bu idman legendası idi. Xəbibin özü də demişdi kimi böyük qardaşıdı. Yəni Xəbib ona baxıb böyüyüb. Siz necə, elə də qalmaqal olmadı. Çünki o emosiyasını saxlaya bilmədi. Onun böyük qardaşı idi. Yəni həm soğuklu idi. Sadəcə o mənə gəldi ki, mən emosiyamı saxlaya bilmədim. Üzürlü sayın. Orada başqa heç bir şey yox idi. Orada olan hadisəni heç kimdə narahat olmağa ehtiyac yox idi ki, orada hansısa bir hadisə ola bilər, bu ola bilməz. Niyə görə ola bilməz? Əvvəllə həm birinci danışıqlarımız var. İkinci Xəbib o uruvində deyil ki, o səviyyə onu endirə özüm. Deyəyim ki, mən də tanıyanlara bilir ki, biz də o səviyyəyə düşmərik ki, o idman növün salaq aşağı, orada başqa bir hərəkət olsun. O yoldaş, həmən yoldaş emosiyalarına sahib ola bilmədi və girdi və bir neçə dəfə, hətta ringdə ağladı. Mən onu başa düşürəm, şəxsən mən onu yaşamışam, onu görmüşəm.